Azərbaycandan Qarabağ uğrunda şəhid olan şəhidlərimizin ailələri. Şəhidlərimizə Allahdan rəhmət diləyirik. Afət anamızın həm eşi, həm də oğlu şəhid düşmüş Qarabağ uğrunda. Allah rəhmət eləsin. Ruhu şad olsun. Mekanı cənnət olsun inşallah. Ziba anamızın hər iki oğlu şəhid düşmüş. Aprel döyüşdə 2016-2020 vətən müharibəsində. Sizin sayənizdə, igidlərin sayəsində torpaqlarımız azad olur. Sizlərin var olasınız, sizin dəstəyiniz var olasınız. Binbaşı Vüsal Vəliyev Əhmədəsiniz. Binbaşı Vəliyev var olasınız. Məkanı cənnət olsun. Allah sizlərə can sağ olun. Sağ. Hər iki oğluna şəhid vermiş anamız, nəhayət anamız. Başqa yoxdur. Məkanı cənnət olsun. Allah sizləri qorusun. Sizlər sağ olun. Allah sizlərin yolunu açıq. Sizin evladınız. Ona göre bugün geldik. Hoş geldiniz. Hoş bulduk. Ataları da sanırım baktığım. Şehitlerimizin babaları. Sizin zeferimiz bu yaşa çevirdiniz. Her iki evladını şehit vermiş anamız. Mekanları cennet olsun. Karahavlu şehit Albay Samir'in eşi. Eşi 97. Karabokulu mevzu. Mekanları cennet olsun. Mekanları cennet olsun. 2000-ci yıl Karar Okulu mezunu Binbaşı Əhməd Abdullayevin eşi. 96 Havacılı Okulu mezunu eşi Fəxrəddin Əsgərov, Yarbay. Mekanları cennet olsun. Yarbay Rəşad Atışçıyevin eşi. Pilot. Mekanları cennet olsun. Mekanları cennet olsun. Sadece Cumhurbaşkanı bu organize TÜİB ve Yaşat Vakfı tarafından hayata geçirildi ve bu da o çalışanlar. Maşallah. Mekanlar üzerinde dönüştü. Tüm şehitlerimizin inşallah. Lütfen sağlığınızı tutturun. İnşallah cennet. Şehit bizi birinci savaşta bildiriyor mu? Eğer herhangi bir programınız yoksa bu akşam bizim şehitler gecesi var. Memnuniyetle Sayın Cumhurbaşkanım iştirak ederim. Külliyede olacak. Tamam efendim. Sizi külliyeye bekleriz. İnşallah efendim. Orada beraber olacağız. İnşallah.